Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən son bir ayda qaçaqmalçılıq yolu ilə ölkəyə narkotik vasitələr göndərən mütəşəkkil dəstənin Azərbaycandakı üzvlərinə, eləcə də daxildə bu maddələrin satışını təşkil edən şəxslərə qarşı Bakı və Respublikanın digər bölgələrində silsilə əməliyyatlar zamanı 53 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən xəbərə görə əməliyyatlar zamanı qanunsuz dövriyədən Qarabazarda dəyəri 5 milyon manat olan ümumilikdə 240 kilogram, o cümlədən 91 kilogram heroin, 78 kilogram tərkibi psixotrop maddələrlə zənginləşdirilən marixuana, 40 kilogram metamfetamin, 31 kilogram tiryək, həşiş qətranı, kokain, eləcə də digər növdən olan narkotiklər, 4560 ədəd psixotrop tərkibli metadon, lirika, pregabalin həbləri, 162 ədəd kultivasiya yolu ilə yetişdirilən, habelə 4635 ədəd yabanı halda bitən çətənə kolu, 1 ədəd odlu silah, çoxlu sayda elektron tərəzilər və narkotiklərin onlayn satışı zamanı istifadə edilən bank kartları çıxarılıb. Bu sahədə baş idarə əməkdaşlarının həyata keçirdikləri sonuncu əməliyyatlar zamanı mütəşəkkil dəstənin üzvləri Arif Hümbətov, Fərid Baxışov, Mirəli Cəfərli və Mirməhərəm Əzizli saxlanılıblar. Onlardan ümumilikdə 43 kilogram narkotik vasitə və psixotrop maddə olan metamfetamin aşkar edilib. Bu şəxslər İrandan qanunsuz yollarla göndərilən narkotiklərin əsas tədarükçülərindən olublar. Qeyd edilən dövrdə baş idarənin cənub bölgəsində keçirdiyi əməliyyatlar zamanı isə ölkə ərazisində narkotiklərin qanunsuz dövriyəsini təşkil edən daha 5 nəfər, Elxas Əliyev, Zaur Salayev, Sabir Şəfiyev, Vüqar Süleymanov və Əhməd Ömərov da tutularaq istintaqa təqdim ediliblər. Onlardan isə ümumilikdə 63 kilogram narkotik vasitə və psixotrop maddə aşkar edilib. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, saxlanılan şəxslər barəsində həbs qətimkan tədbiri seçilib. Sonda bir daha vətəndaşlara sosial şəbəkələrdən istifadə edən zaman ehtiyatlı olmağı, xaricdən idarə olunan, şirnikləndirici vədlər verərək narkokuryerlik təklif edən səhifələrdən uzaq durmağı və belə hallar rastlaşdıqda dərhal polisə məlumat verməyi tövsiyə edirik.